Aprel ve May aylarında 190 manat bir defelik ödeme olup. Panoram AS, Pravda AS'a istinaden haber verir ki, bunu bugün Nazirlər Kabineti yanında operativ qərargahın təşkil etdiyi mətbuat konferansında Nazirlər Kabineti mətbuat xidmətinin rəhbəri İbrahim Məmmədov bildirib. İbrahim Məmmədov deyib ki, karantin rejimi daha yarım ay uzadıldığı üçün bu məsələ operativ qərargahda müzakirə olunabilir.